Deməkdar artist Ruhəngiz Müsəvi rol aldığı Balaldadaşın İlk Məhəbbəti filmi ilə bağlı maraqlı etiraflar edib. Gündəngünə proqramında qonaq olan müğənninin çimərlik geyimində çəkdirdiyi söz yedən ekran işindən sonra dənizə getmədiyini söyləyib. İllərdir dənizə getmirəm. O vaxtlar Şəmkayda yaşayırdıq. Dəniz yaxın idi uşaqlarla tez-tez gedirdik. Mənə hərdən deyirlər ki, filmə çimərlik geyimində çəkilən ilk xanımsınız. Heç vaxt onu fikirləşməmişəm. Çünki dənizə gedən biri üçün mənə adi gəlirdi. O filmi hamı sevir. Heç kim qınamadı məni. Amma həmin filmdən sonra çimərliyə getməmişəm.